Azərbaycanlı iş adamı Mübariz Məsumovun həbs edilməsindən sonra bu həbsin arxasında SOCAR-ın prezidenti Rövnəq Abdullayevin dayandığı iddia edilir. Bəs Rövnəq Abdullayev kimdir? Beləcə sizlərə jurnalist araşdırmamızı təqdim edirik. SOCAR prezidenti Rövnəq Abdullayev təkcə ölkənin bir nömrəli dövlət şirkətini idarə etmir. Onun nəzarəti altında Azərbaycanda onlarla başqa özəl şirkət də var. Bu şirkətlərin idarəçiliyi Rövnəq Abdullayevin qohumlarına və etibarlı adamlarına həvalə edilib. Rövnəq Abdullayevlə bağlı olan şirkətlər əsasən tikinti və kənd təsərrüfatı istehsalı sahəsində çalışır. Lakin ötən ildən başlayaraq təmsilçiləri vasitəsilə maliyyə sektorunda iştirakını artırmaqdadır. 2012-ci ilin iyulundan sonra yaradılan şirkətlərdə Rövnəq Abdullayevin benefisiar gəlirlərdən xeyir götürənlərdən biri olduğu şirkətdəki əsas fiqurlar və təkrarlanan qeydiyyat ünvanları ilə müəyyən etmək olar. Bu şirkətlərin əksəriyyətinin internet səhifəsi olmadığından fəaliyyətləri barədə ictimaiyyətə açıq məlumat vermək mümkün deyil. Şirkətlərin bir çoxunun idarə etməsi SOCAR prezidentinin qaynatası olduğu bildirilən Adəm Əliyevin əlində cəmləşib. 2018-ci ildə ləğv edilmiş Xıncab MMC avtotəmir məntəqəsi kimi fəaliyyət göstərirdi. Adını Azərbaycanın Naxçıvan şəhərinin məhəllələrindən birində alan bu şirkət kapitalı ləğv edilməzdən qabaq 246 min manatdan 1 milyon 106 min manata qədər qaldırılmışdı. Müəssisənin direktoru Adəm Əliyev idi. O, eyni ünvanda Bakı şəhərinin Nizami rayonu Nəvai küçəsi 15-də yerləşən Bakı Kimpleks MMC-nin rəhbəri idi. Adəm Əliyevin direktor olduğu daha bir şirkət isə Sərf MMC-dir. Sərf MMC ilə Erios MMC başqa bir ünvan Bakı şəhəri Nərimanov rayonu Sülh nömrəsi 2 ev 2 mənzil 16-da birləşdirilir. Birinci şirkətin nə işlə məşğul olduğu məlum olmasa da, digəri SOCAR-la ortaqdır. 2007-ci ildə Türkiyənin DHT Holding şirkətinin qrupu ilə bağlı olan ASM MMC Metal Uluslararası Dış Ticarəti ilə SOCAR ASM MMC qrup. Şirkətdə SOCAR-ın iştirak payı 30%, Türkiyə tərəfinin payı isə 40%-dir. Üçüncü təsisçi isə Erios MMC-dir. SOCAR ASM şirkətinin əsas funksiyası Xəzər dənizində və quruda istifadəsiz metal qurğuların sökülməsi, batmış gəmilərin istismar müddəti bitmiş boru xətlərinin kəsilərək çıxarılmasından ibarətdir. Azərbaycanda 1990-cı illərin əvvəllərində tapet yanacaq doldurma məntəqələrinin yaradılması ilə biznes quran Turanlılar ailəsinə məxsus adı çəkilən holdinglə Adəm Əliyev vasitəsilə işgüzar əməkdaşlıq bununla məhdudlaşmır. Holdinglə ortaqlıq kimi qurulan bir çox şirkət də Adəm Əliyev rəsmi təsisçilər arasındadır. Qeyd olunan şirkətlər əsasən kommersiya hüquqi şəxslərin təsisçilərinin adlarının kommersiya sirri kimi gizlədib saxlamayan dövrdə yaradılıb. Bu şirkətlər Türkiyənin DHT Holding şirkətlər qrupuna daxildir. Qrup Azərbaycanda daha bir neçə şirkətlə təmsil olunur. Azərgim sənaye MMC-lərin təsisçiləri Turanlı Oğuzxan Əlioğlu və Adəm Əliyevdir. Balaşan rayonunda illik 80 min yem istehsal etmək gücündə olan şirkətə 2007-ci ildə 2 milyon 684 min ABŞ dolları investisiya qoyulub. Azərtoxum MMC və Azəragro MMC 2008-ci ildə Adəm Bayramoğlu Əliyev və Türkiyə vətəndaşı Emin Babuşahın təmsilçiliyi ilə yaradılıb. Bir müddət sonra Azərtoxum MMC-də təsisçilərin strukturu dəyişilib. Onların arasına Azəragro MMC də daxil olub. Azərtoxum MMC-nin nizamnamə kapitalı 100 manatdan 18 milyon dollara qədər, Azəragro MMC-nin 4,4 milyon manata qədər qaldırılıb. Ayış Yevlaq rayonunda ildə 100 min ton taxıl toxumu istehsal etmək planları quran toxumçuluq müəssisələrinin yaradılmasına şəriklərin 24 milyon ABŞ dolları sərmayə. Son 10 il ərzində Azərtoxum layihəsinin dövlətin nə qazanc götürdüyü haqda Ayış informasiya vermir. Yenidən qayıdaq SOCAR-ın ortağı olan Erios şirkətinə. Onun direktoru Ramil Cavanşiroğlu Əliyev həm də Ekol Mühəndislik Xidmətləri keçəcəyinin baş direktoru vəzifəsində çağırır. Bu səhmdar cəmiyyətinin təsisçiləri SOCAR-ın 51% və Panama'nın Laser Center Service-in 49% şirkətidir. Panama şirkətinin sahibi Union Grand Energetic şirkəti vasitəsilə Anar Əlizadədir.
Bu iş adamı ilə Rövnəq Abdullayevə bağlı olan şirkətlərin yolu həm də Nəvai küçəsi 15-də kəsişir. Bu ünvanda 2004-cü ildə Anar Əlizadəyə məxsus Astrans MMC dövlət qeydiyyatına alınıb. Beləcə Rövnəq Abdullayevin mal mülkü bitmək bilmir. Mövzunu davam etdirəcək. İsmail İslamoğlu, Kanal 13.